Azərbaycan qızıl ixracından gəlirlərinin 1 ildə 22% artırıb. Ölkəmizdə özəl baytarlıq xidmətinə keçid prosesinə başlanılıb. Çində isə iqtisadi fəallıq indeksi aşağı enib. Axşamınız xeyir. İqtisadiyyat xəbərlərini təqdim edirik. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasəyə başlayalım. İşğaldan azad edilən ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılan əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələr arası mərkəzin enerji təminatı məsələləri işçi qrupunun növbəti iclası keçirilib. İclasda Şuşa şəhərində strateji obyektlərin elektrik enerjisi ilə təminatı və istilik təchizatı ilə bağlı görülən işlərə dair müzakirələr aparılıb. Şəhərdə tikinti prosesi devam etdirilən elektrik yarımstansiyaları, elektrik xətləri və istilik qazanxanaları ilə bağlı məlumatlar diqqətə çatdırılıb. İşğaldan azad edilmiş Cəbrayıl rayonu ərazisindəki ümumi gücləri müvafiq olaraq 200 və 80 megavat olacaq Xudafərin və Qızıl Qalası su elektrik stansiyalarının tikintisi ilə bağlı görülən işlər müzakirə edilib. Bugün Bakı Fond Birjasında Maliyyə Nazirliyinin 10 milyon manat həcmində 1092 gün tədavül müddətli dövlət orta müddətli istiqrazlarının yerləşdirilməsi üzrə hərraj keçirilib. Hərraj zamanı 13 investor tərəfindən qiymət intervalı 96 və 103 manat olan 19 sifariş təqdim edilib. Maliyyə Nazirliyinin qərarına əsasən istiqrazların kəsmə və orta ölçülü qiyməti 103 manat müəyyən edilib. Sifarişlərin nominal qiymətlə ümumi məbləği 71 milyon 342.000, yerləşdirilmiş həcmi isə 15 milyon manat təşkil edib. İstiqrazlar 2024-cü il avqustun 27-sində ödəniləcək. Qanunvericiliyin tələbinə görə kənd təsərrüfatı məhsullarının istehsalı vergidən azad olsa da, bu sahədə çalışan vergi ödəyiciləri bəyannamə təqdim etməlidirlər. Vergi məcəlləsinə əsasən, bununla bağlı nəzərdə tutulmuş vergi, güzəşt və azad olmalarını əldə edən şəxslər tərəfindən vergidən azad olunan gəlirlərin bəyan edilməməsi və ya azaldılmasına görə vergi ödəyicilərinə bəyan edilməmiş və ya azaldılmış gəlirin 6% miqdarında maliyyə sanksiyası tətbiq edilir. Mərkəzi Bankın məlumatına əsasən, bank sektorunun kredit risklərində azalma müşahidə edilir. Son statistikaya əsasən, 31 iyul 2021-ci il tarixinə kredit təşkilatlarının vaxtı keçmiş kreditlərinin həcmi 937,5 milyon manat olmaqla cəmi kredit portfelinin 6,1% təşkil edib. Müqayisə üçün qeyd edək ki, müvafiq əmsal 2020-ci ilin sonuna 6,14%, 2020-ci ilin müvafiq dövrünə isə 7,28% təşkil edib. Rəqəmlərdən də göründüyü kimi, 2020-ci ilin müvafiq dövrü ilə müqayisədə göstərici 1,18% bəndi, 2020-ci ilin sonu ilə müqayisədə isə 0,4% bəndi azalma müşahidə olunub. Hazırda hidrogen bazarı araşdırma mərhələsindədir. Transadriatik qaz boru kəməri ilə hidrogenin daşınmasını həyata keçirmək üçün işlər davam etdirilir. Artıq ilkin araşdırmalar da aparılıb. Daha ətraflı əməkdaşımız Səbuhi Vaqifoğlu danışacaq. Hazırda transadriatik qaz boru kəməri ilə hidrogenin daşınmasını həyata keçirmək üçün işlər davam etdirilir. Bununla bağlı ilkin araşdırmalar aparılır. Təbii ki, burada tapın tam olaraq hidrogenə keçməsindən deyil, hidrogen qarşılığının nəql edilməsindən gedir. Düzdür, bu məsələdə də xeyli qeyri-müəyyənliklər mövcuddur. Lakin aparıcı nəql etmə şirkətləri hazırda bunu araşdırırlar. Ümumiyyətlə, hidrogen müxtəlif yollarla əldə olunur. Bunlardan biri elektrolizdir. Yəni, yaşıl enerjidən birbaşa su vasitəsilə hidrogenin əldə olunması prosesidir ki, bu isə kifayət qədər bahalıdır. Digər yol isə təbii qazdan, kömürdən və ya bərpa olunmayan mənbələrdən hidrogeni əldə etməkdir. Avropa Birliyinin hidrogenin istehsalı və hidrogenin idxalı ilə bağlı müəyyən bir strategiyası var. Artıq Avropa Birliyi təbii qaz ixrac edən və təbii qazı Avropaya satan ölkələrə və şirkətlərə hidrogenin də satışı və idxalı ilə bağlı müəyyən tələblər tətbiq etmək istəyir. Bu baxımdan da yəni, bu siyasət bizə də təsir göstərə bilər. Ona görə də SOKAR artıq hidrogenin əldə olunması, istehsalı və nəqli ilə bağlı müxtəlif texnoloji imkanları araşdırmaqdadır. Hazırda hidrogen bazarı inkişaf mərhələsindədir. Bir sıra kompleks çatışmazlıqlar mövcuddur. Burada texnoloji, əməliyyat, kommersiya və prosedur faktorları var. TAP da kəmərin digər təsisçiləri kimi eyni zamanda ayrı-ayrılıqda bunun araşdırılması ilə məşğuldur. İlkin araşdırmanın nəticələri isə ilin sonuna kimi məlum olacaq. Hidrogen ehtiyatlarının
TAP vasitəsilə Avropa bazarına çıxarılması bir tərəfdən TAP-ın rentabel işləməsi üçün imkanlar yaradacaq. Nəzərə alsaq ki, TAP uzun müddətli bir layihədir. Təbii ki, yalnız mavi qaz deyil, eyni zamanda hidrogen ehtiyatları nəql edilməsi, bütövlükdə kəmərin, konsorsiumun daha çox rentabel olması və daha səmərəli şəkildə fəaliyyəti həyata keçirilməsinə imkan verəcək. TAP vasitəsilə hidrogen ehtiyatlarının yeni bazarlara və xüsusən də inkişaf etmiş ölkələrin bazarlarına çıxarılması Azərbaycanın dövlət gəlirlərinin artmasına imkan verəcək. Çünki nəticə etibarilə Cənub Qaz Kəməri, eləcə də TAP layihəsi Azərbaycanın təşəbbüsü ilə reallaşan layihədir. Bu da nəticə etibarilə həmin kəmərin rentabilliyini, eyni zamanda Azərbaycanın xaricdən daxil olan valyuta axınının artmasına səbəb olacaq. Səbuhi Vaqifoğlu, Sehraç Azadoğlu, İqtisadiyyat Xəbərləri. Prezident İlham Əliyevin aqrar sahədə islahatların aparılması ilə bağlı müvafiq sərəncam və fərmanlarından irəli gələn işlərin icrası uğurla həyata keçirilir. Dövlət başçısının 22 aprel 2022-ci il tarixli baytarlıq sahəsində həyata keçirilən xidmətlərin təkmilləşdirilməsi ilə bağlı bəzi tədbirlər haqqında fərmanına əsasən ölkədə özəl baytarlıq xidməti yaradılır. İşlər Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının tövsiyələri və Kənd Təsərrüfatı Nazirliyi ilə Dünya Bankının birgə həyata keçirdiyi Kənd Təsərrüfatının rəqabət qabiliyyətliyinin gücləndirilməsi layihəsinin dəstəyi ilə aparılır. Azərbaycanda özəl baytarlıq xidmətinə keçid prosesinə start verilir. Özəl baytarlıq xidmətinə keçidin əsas məqsəd baytarlıq xidmətinin strukturunun bazar iqtisadiyyatının tələblərinə uyğun təkmilləşdirilməsi. Daha keyfiyyətli baytarlıq xidmətinə nail olmaqla qida təhlükəsizliyinin yaxşılaşması və nəticədə insan və heyvan sağlamlığının təmin olunması. Baytar həkimləri arasında rəqabət mühitinin formalaşması ilə onların bilik və bacarıqlarının artırılması, heyvandarlıqla məşğul olan fermerlərin daha keyfiyyətli və səmərəli baytarlıq xidmətlərinə çıxışının təmin edilməsi. Baytar həkimlərin daha yüksək gəlir əldə etmələri üçün imkanların yaradılması və baytarlıq peşəsinin nüfuzunun artması bu sahəyə gənc kadrların cəlb olunmasıdır. Bu, həmçinin baytarlıq mütəxəssislərinin sağlam rəqabət mühitində çalışmalarını təmin edəcək. Özəl xidmətə keçdikdən sonra baytarlıq mütəxəssislərimiz sağlam rəqabət mühitində çalışacaqlar. Bu rəqabət mühiti onlara öz bilik və bacarıqlarını daha da inkişaf etdirmək, müasir standartlara uyğun xidmət keyfiyyətlərinə sahib olmaq zərurəti yaradacaqdır. Özəl baytarlıq xidmətinə keçid prosesi dövlət büdcəsindən maliyyələşən 798 baytarlıq məntəqəsində çalışan 1624 baytarlıq mütəxəssislərini əhatə edir. Baytar həkimlər sentyabrın 1-dən bu ilin sonuna dək mərhələli şəkildə Aqrar Xidmətlər Agentliyi ilə xidməti müqavilə əsasında fəaliyyətə başlayacaqlar. Özəl xidmətə keçiddən sonra Aqrar Xidmətlər Agentliyi profilaktikası, diagnostikası və ləğvi dövlət büdcəsindən maliyyələşən xüsusi təhlükəli xəstəliklərə qarşı aparılan tədbirlərin icrasını xidməti müqavilə əsasında özəl baytar həkimlərə həval edəcək. Bundan başqa özəl xidmətə başlamış baytarlar xidməti müqavilə əsasında ət və ət məhsullarını, süd və süd məhsullarının inspeksiyasını, xəstəliklərə qarşı aktiv və passiv müşahidələri, heyvanların identifikasiyasını və s. tapşırıqları da icra edəcəklər. İşlər Azərbaycan Kənd Təsərrüfatı Nazirliyinin Dünya Bankı ilə birgə həyata keçirdiyi Kənd Təsərrüfatının rəqabət qabiliyyətinin gücləndirilməsi layihəsi çərçivəsində davam etdirilir. Hazırda ölkəmizdə qida təhlükəsizliyi mexanizminin daha da təkmilləşdirilməsi məqsədi ilə Dünya Bankının layihəsi çərçivəsində heyvanların identifikasiyası və qeydiyyatı sisteminin yaradılması prosesi davam etdirilir və hər bir heyvanın və heyvandarlıq məhsulunun fermadan süfrəyə dək izlənilməsinə şərait yaradılacaq bir sistemin təməli qoyulur. Fermerlərin vəsaiti hesabına maliyyələşən digər xəstəliklər isə özəl baytarlarla fermerlər arasında müqavilə və ya razılaşma əsasında ödənişli şəkildə həyata keçiriləcək. Özəl xidmət fermerə də istədiyi baytarın işini seçmək və səmərəli, sərfəli, keyfiyyətli xidmət almaq imkanı verəcək. Özəl baytarlıq xidmətinin müvəffəqiyyətli olması üçün fermerlər, özəl baytarlar da daha səmərəli və keyfiyyətli xidmətləri, peşəyə etik yanaşmanı və öhdəliklərin icrasını, texniki bacarıqlarını dəyərləndirməlidirlər. Rövşən Əliyev, Elnur Abbasov, İqtisadiyyat Xəbərləri.
Antihisar ve istehlak bazarına nəzarət xidməti enerji içkilərinin bazarında fəaliyyət göstərən sahibkarlıq subyektləri barəsində antihisar qanunvericiliyinin pozulması halları üzrə yekun qərarlar qəbul edib. Araşdırma zamanı müəyyən edilib ki, bəzi alkoqolsuz içkilərin markalanmasında həmin məhsulların enerji içkisi olması təsiratları yaradılır. Xassələri və keyfiyyəti barədə düzgün olmayan məlumatlar təqdim edilməklə haqsız rəqabətə yol verilir. Elə məhz buna görə də istehlakçıları aldadan firmalara qarşı müvafiq məsuliyyət tədbirləri barədə qərarlar qəbul edilərək pozuntuların aradan qaldırılması ilə bağlı göstərişlər verilib. Bir neçə alkoqolsuz içkinin tərkibi ilə əlaqədar laborator müayinələrinin nəticələri əsasında başlanılan tədbirlər dövlət xidməti tərəfindən ədalətlik prinsipi əsasında bütövlükdə enerji içkiləri bazarında haqsız rəqabət hallarına dair geniş araşdırmalara səbəb oldu. İstehlakçılara çaşdırmaqla bazarda haqsız rəqabətə yol verilməsi hallarının qarşısının alınması istiqamətində İqtisadiyyat Nazirliyi yanında Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti kompleks tədbirləri davam etdirir. Avqustda Çində iqtisadi fəallıq aşağı düşüb, azalmanın səbəbləri koronavirusa yoluxmanın yenidən artması və təbii fəlakətlərdir. Buna baxmayaraq, ekspertlər gələcəyə nikbin baxırlar. Çinin Milli Statistika Bürosunun hesabatına görə son bir ay ərzində iqtisadi fəallıq indeksi 0,4 bənd azalaraq 50,1 səviyyəsinə inib. Bu, il ərzində ən pis nəticədir. Geriləmənin bir səbəbi Delta ştammına görə məhdudiyyətlərin tətbiq edilməsidir. Xəstəlik əsasən kənardan gələnlərdə aşkar edilsə də, yerlərdə məhdudiyyətlər artırılır. Son statistikaya görə aktiv xəstə sayı 1100 nəfərdir. İqtisadi geriləməyə əsas səbəb 3 həftədir davam edən təbii fəlakətlərdir. Sel, torpaq sürüşməsi və daşqınlar 300-dən çox insanın həyatına son qoyub. Təbii fəlakətlər müəssisələrin xam mal təchizatına ziyan vurmaqla yanaşı, sifarişlərin də azalmasına səbəb olub. İl ərzində ilk dəfə inşaat, turizm və xidmət sektorunda geriləmə qeydə alınıb. Bununla belə, Çin mənbələrinin proqnozuna görə bu geriləmə müvəqqəti xarakter daşıyır. Ümumi planda isə fəallıq indeksinin 50-dən yuxarı olması nəticəsində iqtisadi vəziyyətin yaxşı olduğu görünür. Vüqar Ələsgərov, Ləman Təmirzadə, İqtisadiyyat Xəbərləri. Belə əziz tamaşaçılar, bugünlük də bu qədər. Mən sizinlə sabahdək sağollaşıram. Sağ olun, salamat qalın.